Ölkə mətbuatında axtarışa verilən sabiq icra başçısı həbs olundu başlığı ilə xəbərlər yayımlanıb. Bildirilib ki, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120 qəsdən adam öldürmə və 309-cu vəzifə səlahiyyətlərini aşma maddələri ilə ittiham olunan və Interpol xətti ilə beynəlxalq axtarışa verilmiş Elxan Nuriyev Polşada həbs olunub. Bununla əlaqədar olaraq, dostlarda yaranmış narahatlığı nəzərə alaraq, bildirmek istəyirəm ki, saxta ittihamlarla saxlanılan Ukrayna vətəndaşı, Ali Radanın Hüquq Komitəsinin əməkdaşı, Ukrayna Zabitlər Birliyinin Mərkəzi Nəzarət Təftiş Komissiyasının sədri Elxan Nuriyev həbs olunmayıb, barəsində araşdırılma aparıldıqdan sonra tezliklə sərbəst buraxılacaq. Bu sözləri tanınmış iqtisadçı alim, Azərbaycan Demokratiya və Rifah Partiyasının sədri Quba Dibadoğlu Facebook səhifəsində yazıb. Rusiyanın Ukraynaya təcavüzünü tənqid və ifşa edən, vətənpərvərliyi ilə Ukrayna sevərlərin hörmətini qazanan Elxan Nuriyev müharibə başlayandan ilk dəfədir ki, Avropaya işgüzar səfərə çıxıb, Kremlin Bakıdakı əlaltıları istəyənə nail ola bilməyəcək. Əlavə məlumat əldə edən kimi sizə çatdıracağıq deyə Quba Dibadoğlu əlavə edib.